Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyul ayının 30-u 2024-cü il. Buyurun baxın, 50 baş birinci qarına ağır yelim boğaz şişəklər satılır. Buyurun baxın əziz qardaşlar. Qardaşa, dosta qismət olmalı heyvanlardır. Vallahi kimin qapısında bu heyvan ola heç kim satmaz. Necə qardaş? 3 tane de tohumluk erkek koçu var. 3 tane de böyle aziz kardeşler. Tohumluk erkek koçu var. Buyurun bakın. Maşallah olsun. Heyvanlar dana kimi heyvanlar da. Hamısı birinci karına da aziz kardeşler. Hamısı birinci karına heyvanlar. Duruna kimi heyvanlar. Buyurun bakın. Dəvə qulaq, durna boğaz. Baldır da, bunlar baldır. Həqiqətən baldır. Hamısı da bab elə yelini açıb, görürsünüz, köşəsini qoyub. Çoxsu içində təmiz yelini bıraxıb. Buyurun, baxın, real alıcılar buyursun, ələqə saxlasın. Gedənlərə baxın, maşallah olsun. Seçilmiş, öz qapısına saxladığı heyvandır. Bugün çıxıb satdığı real alıcılar əlaqə saxlaya bilər. Bəh, bəh, bəh.